millet ölmez bir millet demeye, kabağın almanan olar, gördün ki 50 kabağın aldılar, biraz da şiştin. Heyder baba kimin şey verdi, sen diye kimin şey verdi. Bunlar hamısı o eksül emel idi ki, Türklük bizim Azerbaycanlılık kumiyetimiz gösterdi. Uğur bizler hamısı mehvullar gider ama Heyder baba mehvulmaz, sen diye mehvulmaz. Bu cür gelip ve gideceğiz. Seyran'ın feyreti yok, Şehriyar'ı saklamağa kaçmışam terbize, koy yakşı yaman terlensin. Kaçmışam terbize, koy yakşı yaman terlensin. Ceylanı Deccal mene terbizledi, ben de gelip terbizi Ceylan'a alıp. Geldim Heyder baba dedim, sana niye dedim, keştir be tarih. Ben atı vallah atayım, tut dedi, gör nece müşkilleri alsam. Valla bilirsiniz ki ben aslında Türkiye edebiyatına o kadar tebahürüm yoktu. Bizim öyle dilimiz türküdü de, danışığımızdı böyle yazımızda ki türkü derdi. Benim de ki tip şair dedim, patolojiyle evleşirdim. Ondan sonra da ki Farsının şairi derece evveliydim ki ben onu ihya edirdim. Şimdi yine türkülerim dözü bir divan olar. Seyif olsun ki sizin sizinliz az değil, o kadim türkün darıdan giydi. Gülersiz bizim türkülerden ne kısseler var idi. Heyif olsun ben anam, hey dedim yazarım himmetim ol. O kadar şey, aslında kısse-i menzum hepsiydi ki böyle dünya dünya lezzet adam falan. Gözlerine ne fazlalar, bizde de o şuur olmadı. Yani dilimizi evvelden koymadılar, teşvik olurlar. Cazı niyaz ha, hemi ba un zabani. Dil, un razı, un niyaz, ne güncel bi Farsi. Bi khud nebud nagme Heyder babay men. Az bas zaman şu asb necidiz. Kare nene gece nağıl diyende. Külah kalkıp kapacağını duyende. Kurt geçinin sengilisin ya. Bunu ne dil dadandın oğlara. Kurt geçinin sen. Ben gayedip bir de uşağı olaydım. Beh beh ne şirin dilli bu cennet kuşu tuti. Kandin alıp ilham ile din darlığımızdan. Türkün dili tek, sevgili istekli dil olmaz. Özge dile katsan bu esil dil, esil olmaz. Öz şehrini Farsa, Arab'a katmasa şair, şehri okuyanlar, eşidenler kesil olmaz. Fars şairi çok sözlerini bizden aparmış, sabir kimi bir süfreli şair pəxil olmaz. Türkün məsəli folkloru dünyada təkdir, xan yorğanı kənd içrə məsəldir, mitil olmaz. Azər qoşunu Qeysər Rumi əsir etmiş, Kəsra sözüdür bir belə tarix nağıl olmaz. Kişmiş kimi şiirində gərək dad duzu olsun. Kişmiş kimi şiirində gərək dad duzu olsun. Kənd əhli bilərlər ki, doşapsız xəşil olmaz. Sözlər də cəvahir kimidir. Əsli bədəldən təşxis verən olsa bu qədər zirzibil olmaz. Şair ola bilməzsən anan doğmasa şair. Şair ola bilməzsən, anan doğmasa şair. Missən, abalan, hər sarı köynək qızıl olmaz. Çox qıssa boy olsan, olusan cin kimi şeytan. Çox da uzun olma ki uzunda
əqil olmaz. Məndən də nə zalim çıxar oğlum, nə qisasçı, bir dəfə bunu qan ki ipəkdən qəzil olmaz. Azad qoy oğul eşqi təbiətdə bəyənsin, dağdaşda doğulmuş dəli ceyran həmil olmaz. İnsan odu tutsun bu zəlil xəlqin əlindən, Allahı sevərsən, belə insan zəlil olmaz. Çox da ki sərabın suyu var, yağ balı vardır. Çox da ki sərabın suyu var, yağ balı vardır. Baş ərşə də çatdırsa, sərab ərdəbil olmaz. Bir zərrə müsavat ola şair çöpə dönməz, ərbablarımızdan da qarınlar təbil olmaz. Düz vaxta dolar taxta tabaq ədviyə ilə, onda o ki nənəm sancılanar, zəncəfil olmaz. Bu şəhriyarın təbii kimi çimməli çeşmə, kövsər ola bilsə demirəm, səlsəbil olmaz. Hərçənd qutulmaq hələ yox darlığımızdan, amma bir azadlıq doğulub varlığımızdan. Varlıq nə bizim təkcə azadlıq quşumuzdur, bir müjdə də vermiş bizə həmkarlığımızdan. Bəh bəh, nə şirin dilli bu cənnət quşu tuti, qəndin alıb ilham ilə dindarlığımızdan. Dil açmada karlıq da gedər, körlüğümüz da, çün lallığımız doğmuş idi karlığımızdan. Düşmən bizi əl bir görə, təslim olun açar, təslim oluruq düşmənə naçarlığımızdan. Hər inqilabın vur yıxı son bənnalıq istər, dəstur gərək almaq daha memarlığımızdan. Hüşyar olasız düşməni məğlub edəcəksiz, düşmənlərimiz qorxur hüşyarlığımızdan. Birlik yaradın, söz bir olar biz kişilərdən, yoxluqlarımız bitdirəcək varlığımızdan.